Qalib bəy, son günlərin gündəminə çevrilmiş Afət Fərmanqızının Nəsimi sözlərinə oxuduğu matnını deyirlər ki, belə bir deyim var ki, bu Nəsimiyə qarşı hörmətsizlikdir. Siz bunu necə qiymətləndirirsiniz? Belə deyək də, Elçin bəy, bu məsələnin üç tərəfdən yanaşmaq olar. İlk olaraq bunun media tərəfdən, jurnalist nöqtəyi nəzərdən yanaşsa, bu bir materialdır, yəni gündəmdir. Bu Afət xanım qəzaya da düşsəydi, onu yəni biz, ümumiyyətlə media buna işıqlandırardı. Nəsimidən oxusaydı da, Mərsiyə də oxusaydı bunu işıqlandırardı. İkinci tərəf odur ki, medianın yazdığını müzakirə eləyən bekar adamlar. Yəni bu insanlar elə bir şeydir ki, yəni dediyim kimi yenə Mərsiyə də oxusaydı yenə müzakirə eləyərdilər, Nəsimini də müzakirə etdilər, eyni zamanda qəzaya da düşsəydi, eyni söhbətlər olardı. Üçüncü tərəf isə belə deyək, sanki tənqidi nöqtəyi nəzərdən, mühafizəkar fikirli, sanki ömür boyu Nəsiminin əsərlərini oxuyub, onun müdafiə edən bir şəxslərdir ki, ortaya çıxıb bunu danışanlardır ki, mənim özümün olaraq bir sualım var. Bir halda ki, Azərbaycan şov biznesinin xanımların müğənniyə gedən yolu 20 yaşda bir xanım 70 yaşda bir dayda ilə onun ofisində onun kravatına uzanmalıdır. Aylıq ondan 10 min, 20 min pul alıb klip çəkdirməlidir. O 20 mindən bir 10 min prodüserə çatmalıdır. Sabahsı günü dalaşanda həmin prodüser eyni diskləri həmin daydayın qabağına qoyub, vəsifəli daydayın qabağına qoyub onu şantaj eləyirsə, o müğənninin alt paltarlarına qədər ortaya çıxardıb şantaj eləyirsə. Yəni biz bugün bu insanların məsələsini müzakirə eləyiriksə, onda Nəsiminin adını çəkməyə ehtiyacı yoxdur. Demək burada Nəsimin sözü olan sadəcə bir vasitədir. Yəni ki, belə deyək, bugün Afət xanımı gündəmə gətirmək istəyirik. Sadəcə bir, heç bir səbəb yoxdur. Biz sadəcə baxırıq ki, Afət xanım son günlər nə edib? Aha, Nəsimi haqda danışıb və Nəsimini ortaya atırıq. Yəni, məsələ bu qədər sadədir. Yəni, sizə elə gəlmir ki, onu gündəmə gətirən Toli kimi özünü jurnalist adlandıran naşin insanlar. Belə deyək, Tolik haqda danışmaq istəməzdim konkret kimin adını çəkək. Tolik təbii ki, bir prodüser kimi bacarıqlıdır. Yəni sözsüz ki, əgər Röya kimi, Aygün Kazım və kimi uğurlu bir müğənnilərlə işləyibsə, artıq bunun işinin uğrundan xəbər verir. Amma xeyr, onun ümumiyyətlə jurnalistikaya, aparıcılığa, televiziya onun heç bir aidiyyəti yoxdur. Çünki biz dəfələrlə onun efirdə səsləndirdiyi fikirlər, onun yanaşma tərzində nə qədər səhvlər olduğunu göstərmişik. Mən buradan sözsüz ki, tənqid normaldır, heç bir sözsüz bunlar təhqir deyil. Sadəcə Tolikin media heç bir aidiyyəti yoxdur. Tolikin yəni insanları təbliğat aparmaq, nəyisə bir insanlara çatdırmaq kimi bir bacarığı yoxdur. Onun bugün efirdə olmağı birbaşa bu kanala cavabdeh olan şəxslərin mən onların artıq peşəkarlığına bir necə deyim, şübhə ilə yanaşıram. Çünki Tolik sən efirə buraxasan ki, çıx 10 milyon xalqa nəyisə təbliğ elə. Bu çox gülməli bir vəziyyətdir. Çünki Tolik mənə nə öyrədə bilər? Ümumiyyətlə Tolikdə mən nə götürə bilərəm? Sözsüz ki, Tolikin ortaya çıxartdığı bir müğənnidə mən zövq ala bilərəm. Çünki onun işi prodüserliyidir. O işinin peşəkarıdır. Bunu hər kəs bilir. Amma qaldı sizin dediyiniz məsələ əlbəttə Tolik Tolikin yəni ortaya çıxartdığı mövzu ancaq bu qədər ola bilər. Nazdan danışaq da. Naz bu günlərdə geyindiyi Daxili İşlər Nazirliyinin əməkdaşı formasında klip çəkdirib və belə də deyək, cəmiyyətdə bu çox tərbiyəsiz klip adlandırılıb. Daxili İşlər Nazirliyi buna reaksiya verdi, amma sonradan sakitləşdi. Sizcə, ümumiyyətlə, onun ixtiyarı çatırmı orqan əməkdaşının formasında, rəsmi formasında klip çəkdirilir? Bilirsiniz, bu məsələyə biraz fərqli yanaşmaq lazımdır. Ümumiyyətlə, polis, orqan əməkdaşları bizim üçün qorxulu bir kabusa çevrilib. Ümumiyyətlə, bilirsiniz, Avropada kimsə qorxu polisin yanına qaçırsa, Azərbaycanda belə bir deyim var da, biz polis görəndə qorxuruq. Yəni, bilmirəm nə dərəcə doğrudur. Sözsüz, hər bir işdə peşəkar, qeyri-peşəkar, pis, yaxşı tərəflər var. Azərbaycanda da bu var, dünyada da var, eyni zamanda polislərdə də var, həkimlərdə də, müəllimlərdə də. Sadəcə, məsələnin kökü ondadır ki, Naz da azərbaycanlı bir xanımdır. İndi ola bilər, bəzən açılsın, belə deyək, soyunur, sinəsini qoyur ortalığa. Bəlkə digər xanım, o altda pis kommentlər yazan bəylər ki var, ona əli çatmır. Halbuki cibində 100 mini olsa, 10 mini rahatlıqla verib Nazla bir axşam keçirmək istəyər. Xanımlar da, yazanlar da, yəqin ki, onun kimi görünüşü olmayanlardır. Digər tərəfdən də ki, mühafizəkar fikirdə olan xanımlardır. Yəni ki, onlar hər zaman qapalı geyinməyə üstünlük verirlər. Onlar üçün, onlar istəmirlər ki, açıq-saçıq görünən bir xanım olsun. Onların ərləri həmin xanıma baxsın, onlara marağı içsin. Yəni, məsələ bu qədər sadədir. Biz bunu çox dərinləşdiririk. Qaldı ki, Nazım bir qədər o sərt fikirləri var. Azərbaycanlılar bəylər haqqında dediyi fikirlər. Bir zaman talışlar haqqında da demişdi. Sözsüz başında böyük qələt eləmişdi. Çünki talışların kişilərində olan qeyriyyət Nazım nəslində familiyasında yox. Familiyası biraz ağır çıxır, bir qədər, yəni ona aid olan
nəsilli cavabda yoxdur belə bir adam. Sözsüz onun da səhvləri var. Düşünürəm ki, onun cəmiyyətdə etdiyi səhvlər bu gün ona qarşı olar tənqidlə, təhqirlərdə bir növ istifadə olunur. Ümumiyyətlə Naz, Afət Fərman qızı, Maral Tahir qızı bu Azərbaycan cəmiyyətinin zövqüdür, yoxsa bunu məcburi bizə sırmağa çalışırlar və belə deyək, gündəmin boş olmağından istifadə edir. Bizə yedizdirirlər, belə deyək. Təbii ki, gündəmin boş olmağı. Çünki belə deyək, biz səhv eləmirəmsə, Aygün Kazımova bir Kristal Hall'da konsert vermişdi, möhtəşəm bir konsert. Təxminən bir 5-6 gün müzakirə olundu. Yəni, bizim həqiqətən səviyyəli bir konsertlərimiz, bir şoya aid, yəni bir mahnılarımız, kliplərimiz təqdim olunsa, təbii ki, biz Samir Aldunun açıldı deməyinə, Nazın soyunmağına, Afət xanımın belə yəni, gic-gic oxuduğu mahnılara biz vaxt ayırmarıq. Gündəmin boşalmağıdır, bu da burada bir nömrəli günahkar kütləvi informasiya vasitələri. Çünki hər kəs bir-birinə kopya edib eyni yazılar, eyni videolar, heç kim yeni bir material ortaya çıxartmır deyə bugün bu boşluqlar yaranır. Və son sualım, belə bir fikir formalaşır, deyir xanım müğənnilər üçün, bəziləri üçün, bunu hamıya onu şamil eləmək olmaz. Belə deyək, səsi olmayan müğənnilərin məşhurlaşmağına qısa yol kiminsə ona daydaylı sponsorluq eləməyindən keçir. Təbii ki, nəzərə alsaq ki, bugün Azərbaycanda seksual aclıq hökm sürür. Bu təbii bir şeydir. Yəni, bugün belə deyək, hansısa, yəni, bilirsiniz, rayonlarda infrastruktur biraz elə də inkişaf etməyib, əyləncə yerləri yoxdur. Məsələn, bir qız tələbə kimi rayondan kənddən Bakıya köçür, gələn kimi şəhərdə yeni tikililər, əyləncə yerləri, indi hər qıza aid deyil təbii ki. Barlara gedir, oğlanlarla tanış olur və artıq müəyyən zamandan sonra bizim üçün önəmli olan, Azərbaycan mentalitetinin önəmli olan bakiləliyini itirəndən sonra buna təklif gəlir ki, bir 60 yaşında bir kişi deyir ki, məsələn, mən sənin üçün maşında alıram, onların dinləyəcək sənin üçün qalikdə alıram, sənin üçün evdə alıram, səninlə günümü keçirəm, vaxtım olanda, özün də əyləncəvi yaşa, sənin də səsin var, sənin üçün klip çəkdirirəm, bütün dünya Azərbaycan səni tanıyır, sözsüz ki, bir 19 yaşında bir qızın arzusudur. Yox, mən eşitimə görə o reklam üçün edilmiş bir şeydir. Ola bilər, yəni Afət xanım da gözəl bir xanımdır. Düşünürəm ki, hər bir kişinin arzusunda olan bir xanımdır. Yəni, bəlkə də mənim də pulum olsaydı, Afət xanım üçün alardım. Yəni, bu normal bir şeydir. Sözsüz ki, sevgili kimi yox, məşuqə kimi yox. Yəni, gözəlliyindən vurulub ala bilərdim. Bəlkə də məşuqə kimi də alardım. Yəni, o şəraiti yaratsaydım. Nəsə, sözüm bunda deyil. Hər bir insan istəyir ki, rahat həyat olsun. Məşhurluq arzusunda olanlar isə təbii ki, istəyər ki, kimsə onu sevərək, onun üçün bir şərait yaratsın. Ona görə də Azərbaycanda normal bir şeydir. Yəni, artıq neçə ildir bu tendensiya davam edir. Təxminən bir müğənnilərin adını çəkmək istəmirəm. Bugün bizim əməkdar artistlərimiz var ki, hansısa kişilərin altında uzanıb bu adları alıb. Çox sağ olun, Cavid bəy. Minnətdaram, diqqətiniz üçün təşəkkür edirəm, Elçin bəy. Çox sağ olun. Sağ olun.